Azərbaycan-Rusiya Federasiyası dövlət sərhədində Xanobaş, Şirvanovka və Samur sərhəd keçid məntəqələri arasındakı avtomobil yolunun 4 zolağa genişləndirilməsi işləri davam etdirilir. Hazırda marşrut boyu mövcud örtüyün sökülməsi, torpaq yatağının təbii relyef səviyyəsinə qaldırılması və genişləndirilməsi, həmçinin yol genişləndirilməsi üzrə kommunikasiya xətlərinin köçürülməsi, svayların vurulması və yeni torpaq yatağının inşası işləri həyata keçirilir. Layihə üzrə marşrut boyu Samur-Yalama beynəlxalq dəmir yolu xətti üzərində bir yol ötürücüsünün Xanarxı və Samur-Abşeron su kanalı üzərində iki körpünün həmçinin Xanoba ərazisində yerli yolla kəsişmədə avtomobil tunelinin tikintisi planlaşdırılır. Layihə üzrə nəzərdə tutulan yolun tikintisi altına düşən yaşayış və qeyri-yaşayış obyektləri sahiblərinin kompensasiya alması istiqamətində müvafiq sənədləşmə işləri həyata keçirilir və bu çərçivədə işlərə başlanılıb. Bundan başqa layihənin təsiri altına düşən yaşıllıqların köçürülməsi məqsədilə hazırlanmış ətraf mühitə təsirin qiymətləndirilməsi hesabatı Dövlət Ekoloji Ekspertiz Agentliyinə göndərilərək rəy alınıb və artıq həmin rəy əsasında tikinti altına düşən yaşıllıqların köçürülməsi işlərinə də başlanılıb. Qeyd edək ki, Xanoba, Şirvanovka və Samur sərhəd keçid məntəqələri arasındakı avtomobil yolunun yenidən qurulmasının 2022-ci il ərzində yekunlaşdırılması nəzərdə tutulub.